Vəzkur ibadana İbrahim və İshaq və Yaqub ul-əydi vəl-əbsar. İnsan səratı var, yolu vardı. Və hidayət ne mənasisi onu çatdırır. Əgər insana yol göstərdilər və insan hidayət tapır yola düşürsə yaxd yoldan azır zallin olur bu göstərir ki insanın dünyada yolu vardı və bu yolla getsə hidayət tapar bu yolla getməsə zəlalət tapar və azar hidayət və zəlalət ifadəsi bu nəticə verir ki insan cərəh bir yolla gedə o yolundan getməsə azar yaxşı bu yol nədir hardadır Asfalt yolu idi, quruluq yol idi, səmavi yol idi, torpaq yolu idi, dəniz yolu idi. Bu sirat içə Quran insanı sirata aparır, insan sirata düşürə və siratda getməlidir. Bu hardadır? Əgər Quranda sirat ayələrini sən araşdırsam, görər bu siratdan bəzi insanlar düşəllər yerə. Bəs məlumdur bu sirat ufogidi şağulidi eninə dəy boyunadır. Yəni yuxarıya çıxma, nə enində hərəkət et etmək. Bəzən insan enində hərəkət elir. Məsələn ev evini dəyişir, bu evdən o evə çöchür. Tərz paltarını dəyişir, geyiminini dəyişir. Bu eninə yaşamaqdır. Bəzən insan boyuna yaşayır. Boyuna yaşayır, yəni əxlaqını dəyişir əqidəsini təmizləyir, əməllərini düzəldir, ruhunu bəğüdür. Bu vaxtı ruhunu bəğüdür, içhəridə gedir yuxarıya. Bu olur boyunu hərəkət eləmək. Və sırat da belənci bir xasiyyətə malikdir. Yəni bir yoldur şaqul. İndi bir yoldu şaquldu. Biz dünyada belənci bir yol görmürük. İnsanın bir yolu laşağıqdır. Əgər sırət ayələri araşdırılsa və sırətə uyğun hədislər araşdırılsa görürlər ki, sırəti ki Quran mətrəh eliyir, Quran danışır insan barəsində. İnsanın yolu və insanın bu yolda gedən, bu yolda gedən ki adına salih deyənlər insandır. Yoldaki o yoldur. Başqa bir Yollarda yol ayrıdır, gedən ayrıdır. Maşın asfalt yolunda gedir, samaliyot havada gedir. Amma insan bəhsində insan özü öz içərində gedir. Özü öz içərində böyüyür. Vaxt insan içərisində böyüdü, içərisində inkişaf elədi bu siratdadə. Bəs siratın xasiyyəti bir. Amudilığıdır, şagulilığıdır sirat Ənənədi boynadır. İkincisi də başqa yolların əks olaraq, o başqa yolların əks olaraq bu insanın öz iç hərəsindədir. Gedən də insandır. O yol iki vardı, o yolda insan içərisindədir. İnsan iç hərəsində böyüyür. Vaxt insan içərisində böyüyür, o seratda olur. İnsan vaxtı əlindən düz işlətdi, gözündən düz işlətdi. O o'lar ulul aidiv vel absar -ab quran peyğəmbərlər barəsində buyurur ki İbrahim yadələ, İshaqi yadələ, Yaqubi yadələ, Niyə yadələ, nəcür yadələ, burur ulul aidiv vel absar. -ab bular al sahiblər idilər, bular göz sahibləri idilər. Əlhamunun əli var, hamının gözü var. Amma o əli içə xidmət eliyər insana, o əli içə ondan paçişlər deyərdən o eldi. O göz içəndən düz yol görürlər o göz içindən həqiqət görülür, həqiqətini görəndən sonra etiraf olunurlar. O gözdür, o bizlər gözdəyillər. Qurur bu anbiya göz sahibləridilər. Bu anbiya əl sahibləridilər. İnsan vaxtı öz daxilində inkişaf elədi. Əli elə onlar əl, gözü onlar göz. Assalamu aleykum və rahmetullah və bərəkət.